Salam əziz izləyicilər. Zabrat qəsəbəsində əsas yola yaxın məsafədə 4 otaqlı ev satılır. Ev 3 sotun içində tikilib. 6 qaraj. Əlavə köməkçi otaqlar var orada. Hazır olmayan. Evin içərisi tam hazırdır. Bura evin koridoru. Bura mətbəx. Bura yataq otağıdır. Ən balaca yataq otağı buradır. 14-15 kvadratdır. Bura zalı. Zal gördüyünüz kimi çox genişdir. Bu digər yataq otağı. Evlə hasar arasında kifayət qədər məsafə var gördüyünüz kimi. Yaxın deyil lan bir-birinə. Bura home tualetidir. Aksesuarlar qalıb home tualetin. Demək olar ki, tam hazırdır. Bu isə sonuncu yataq otağı. Bir daha qeyd etdim, ev Zabrat qəsəbəsində əsas yola 100 metr məsafədə yerləşir. Qiyməti 80 min manatdır. Real alıcıya qiymətləndirmə ediləcək. Sənət isə qubçadır. Əlavə məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.